Tam hər vaxtınız xeyir. Günün əsas xəbərləri ilə Efridə Azadlıq onlayndadır. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Rusiya Azərbaycan vasitəsilə Ermənistana təbii qaz göndərəcək. Ermənistan cəmiyyətində yeni müharibə həyəcanı. Bu narazılıqların əsası varmı? Azərbaycanın son illər əsas silah təchizatıçısı olan İsrail yeni raketdən müdafiə sistemini sınaqdan keçirib. 30 illik fasilədən sonra müvəqqəti də olsa Azərbaycan Ermənistanla iqtisadi əlaqə qurmağa razılıq verib. Rusiyanın qazı Ermənistana Azərbaycan vasitəsilə göndəriləcək. Azərbaycanın dövlət neft şirkəti ilə Rusiyanın qaz nəhəngi Gazprom arasında yeni anlaşma haqqında ətraflı məlumatı həmkarım çatdıracaq. Rusiya qazu Azərbaycandan keçərək Ermənistana çatdırılacaq. Dövlət neft şirkəti Socarddan Turan İnformasiya Agentliyinə bildiriblər ki, Şimali Qafqaz qaz kəmərindəki təmir işlərinə görə Rusiya öz qazının Gürcüstan ərazisinə tranzit üçün Azərbaycana müraciət edib. Qazın göndərilməsi martın 17-sindən başlayaraq 3 həftə ərzində müəyyən tranzit ödənişi qarşılığında həyata keçiriləcək. Amma müqavilənin şərtləri, tranzit qiymətləri barədə hər hansı məlumat verilmir. Razlaşmaya görə Rusiyadan təbii qaz Azərbaycan ərazisi ilə Gürcüstana, oradan da Ermənistan ötürüləcək. 1990-cı illərdən bəri Azərbaycanla Ermənistan arasında bütün iqtisadi əlaqələr kəsilib. Bu sonuncu razılaşma son 30 ildə ilk belə iqtisadi əlaqə hesab oluna bilər. Ötən ilin payızında Qarabağda müharibənin dayandırılması ilə bağlı Ermənistanla razılığa gəlinsə də, son aylarda Ermənistanda Azərbaycanla yeni müharibə ehtimalı barədə bilinməyən mənbələrdən məlumatlar yayılır. Bu ölkədə ictimai fəallar belə məlumatların yayılmasında üçüncü tərəflərin maraqlı ola biləcəyini deyirlər. Bu barədə Ermənistandakı təhlilçilərlə müzakirəni təqdim edirik. Ermənistanlı ictimai fəal İshkhan Verdiyan Azadlıq Radiosuna deyir ki, Ermənistanda son günlər yenidən müharibə səs-söhbəti gəzir. O narod сейчас такая ситуация в Армении. Vaziyat belədir ki, xalqı müharibəyə hazırlayırlar. Deyirlər ki, yenə nəsə böyük bir hadisə başlayacax. Məncə bu cəfəngiyatdır. Belə bir şeyin baş verməsi qeyri-mümkündür. Dəqiq bildiyim budur ki, Ermənistanda heç kim müharibə istəmir. Məncə, hətta keçirilən hərbi təlimlər də xalqi sakitləşdirməyə yönəlib. Benzer müzakirələri sosial şəbəkələrdə Azərbaycanlı fəallar da aparır. Şərqkar barahdırmalar mərkəzinin rəhbəri siyasi təhlilçi Ərastan Urucu öz Facebook hesabında yazır ki, növbəti müharibə təhlükəsi həmişə var. O deyir ki, 10 noyabr atəşkəs bəyanatına zidd olaraq Dağlıq Qarabağda Erməni hərbi birləşmələri qalır. Yəni Qarağaqdakı ermənilərin istənilən hərbi birləşməsi qanunsuzdur və çıxarılmalıdır. Bu müddə Azərbaycanə imkan verir ki, öz ərazisindəki qanunsuz hərbi birləşmələrin ləğv edilməsinə dair xüsusi əməliyyatlar keçirsin. Söhbət əsla müharibədən, hətta antiterror əməliyyatından da yox, qanunsuz silahlı birləşmələrin ləğvindən gedir. Azərbaycan tam haqqı çatan bu əməliyyata ləngimədən başlamalıdır. F Russia war were... Vaşinqtonda siyasi şərhçi Pol Qobul deyir ki, indi tərəflər arasında gərginlik 2 ay əvvəl olduğundan daha çoxdur. O hesab edir ki, Ermənistanda və Rusiyada bəzi qüvvələr istəmir ki, Naxtəvan dəhlizi çəkilsin, prosesi uzadırlar. Əgər Ermənistan bu öhdəliyini əməl etməkdən imtina etsə, bu halda məncə hərbi münaqişə alovlana bilər. Azərbaycan Xankəndinə çox yaxındır to conclude to retaking all of the occupied territories including in Karabakh and so it would not be Azerbaijan bütün işğal olunmuş ərazisini geri qaytara bilər. Bunu etmək çətindir də deyir. Rusiyanın sülh məramallarının sayı o qədər də çox deyil. Öz sülh məramallarının sayını artırmaqsa Rusiyanın iri miqyaslı müdaxiləsi demək olar. Halbuki məncə Rusiya bunu etmək istəmir. some massive Russian intervention something Moscow clearly wants to avoid Уважаемый Владимир Владимирович, прежде всего, позвольте поблагодарить вас за. Полковол əlavə edir ki, Rusiyanın iri miqyaslı müharibə ilə bağlı mövqeyi də bir mənalı deyil. Bir tərəfdən yeni müharibə Kırımda olduğu kimi, prezident Vladimir Putinin ölkə daxilində nüfuzunu qaldıra bilər, digər tərəfdən isə Rusiyanın dünya qarşısında sülh məramlı imicini saxlamaq kimi strateji marağı da var. Uh, my hope is that ə in the dedim ki Rusiyanın strateji maraqları önə çəkiləcək. Rusiya Azərbaycan əleyhinə müharibəyə getsə Azərbaycanı itirər. Odur ki, rəsmi Moskva buna tərəddüd edəcək. Bununla belə kiçik miqyaslı toqquşmaların böyük müharibəyə çevrilməsi də istisna deyil. Bu vəziyyətdə baş verəcək ki, hər üç tərəf bir-birinin əslində nə etmək istəməsi barədə qeyri-əmin və şübhəli qalacaq və bu ölkənin liderləri öz xarici siyasətlərini daxildə öz hakimiyyətlərini gücləndirmək üçün istifadə edəcək. Rusiyə, Azərbaycan, Ermənistan liderləri arasında keçən il Noyabrın 10-da imzalanan atəşkəs bəyanatı ilə Qarabağda 44 günlük müharibə dayanıb. Azərbaycan 90-ci illərin əvvəlində nəzarəti itirdiyi torpaqların çox hissəsini qaytarıb, amma regiona Rusiya sülh məramalları gəlib və keçmişdəki Qarabağ vilayətinin çox hissəsini de-fakto onlar nəzarət eləyir. Məhdəbədən söz düşmüşkən, Ermənistanla keçən lim payızında baş verən hərbi toqquşmadan Azərbaycanın istifadə etdiyi yüksə dəqiqlikli silahların bir çoxunu İsraildən aldığını gizlətmirdi. Heç İsrail rəsimləri də Azərbaycanla sıx hərbi əməkdaşlığı gizlətmirlər. Bu günlərdə Qərbün informasiya agentlikləri İsrailin hava hücumundan müdafiə sistemlərini daha da yenilətdiklərini, indi kiçik hədəfləri belə asanlıqla neytrallaşdıran sistemlər yaradıldığını bildirirlər. İsraildə bu sahədə yeniliklər barədə ətraflı məlumat həmkarım çatdıracaq. İsrail ordusu martın 16-sında Dəmir Gündəz adlı hava hücumlarından müdafiə sisteminin təkmilləşdirilmiş modelinin uğurlu sınağını keçirib. Reutersin məlumatına görə, raketlər müxtəlif hündürlükdən usanan hədəflər, qanadlı və balistik raketləri məhv edə bilər. Ölkənin mərkəzi hissəsindəki Herbi poligonunda keçirilən sınaqlar bu sistemin xeyli təkmilləşdirildiyini göstərib. Hərbiçilər sınaq vaxtı pilotsuz aparatlar, hətta minatanların mermilərini belə vura bilə bilər. Reutersin hərbi mənbələrinə istinadla verdiyi məlumata görə, bu sistemlər artıq yaxın vaxtlarda İsrail ordusunun istifadəsinə veriləcək. Mənbə yazır ki, İsrail son 10 illikdə ABŞ-in dəstəyi ilə böyük bir hava qalxanı yaradıb. Bura Dəmir Qümbəz sistemi ilə yanaşı, balistik raketləri tuta bilən ox və orta hündürlükdə uçan təhlükəli obyektlərə qarşı David Sling raketləri də daxil idi. 7-dəki hazırda Azərbaycanla İsrail arasında sıx hərbi əməkdaşlıq münasibətləri mövcuddur. Hərbi ekspertlərin dediklərinə görə, hazırda Azərbaycan ordusunda da İsrail istehsalı olan Dəmir Günbəz, Barak 8 və Green Pine kimi hava hücumlarından müdafiə sistemləri var. Konkret Dəmir Günbəz sistemləri barədə rəsmi açıqlama olmasa da, hərbi təhlilçi ədalət verlib, bunun mümkünlüyünü istisna eləmir. nəzarət etdiyi Bunu Bu hallardır. İsrail ilə Azərbaycan arasında olan silah anlaşmalarının miqdarının kifayət qədər yüksək olması da bunu ehtimal etməyə əsas verir. Yəni 5 milyardlıq 2016-2020 illəri arası Azərbaycanın ixrac olunan silahların hardasa təəssüf eləmirəmsə 60%-ə yaxın bir rəqəm e, sırf İsraildən ixrac olunub. Mən də ehtimal edirəm ki, yəqin ki bu silahların daxilinde olur. Çünkü şifayet kadar bahalı bir sistemlerdir. Barak var alını Barak 8 ve müharibə zamanında uğurla istifade edildiğini deyə bilərəm. Sipri Stokholm Beynolxalq Sülh Araştırmaları İnstitutunun bu yaydığı hesabata göre Azerbaycan hemsinin İsrail'den son 5 ilde 100 kamikadize drone harop alıp. Bunlar pilotsuz və bir dəfəlik kiçik zərbə puqallardı. Qeyd edək ki, Azərbaycan 44 günlük Son Qaraqabğ döyüşlərində hədəflərin məhv edilməsində bu dronlardan da istifadə edib. Prezident yanında ƏF məsələlər komissiyası Novruz bayramı ərəfəsində sonuncu iclasını keçirib. Komissiya üzvlərinin biri olan Konstitusiya Araştırmaları İnstitutunun rəhbəri Əli Məmməd Nuriyev Azadlıq Radiosuna bildirib ki, ümummilikdə minlərdən çox məhbusun müraciəti araşdırılıb. Komissiya belə müddət işdir və Rəfət Əfsərxanlı literaturlar qəbul edir. Bu işin nəticəsində də mən istisna etmirəm ki, inanıram ki, növbəti əfsərəncamını biz görə bilərik. Əli Məmməd Nuriyev bildirib ki, prezidentin əfsərəncamını nə vaxt imzalayacağı bəlli deyil, amma insan hüquqları fəalları qarşıdakı günlərdə Novruz bayramı ilə bağlı belə bir sərəncamın imzalanıla biləcəyini deyirlər. Azərbaycanda sonuncu əfsərəncamı ötənliyin aprelində imzalanmışdı. Və salam, bu gün sizə çatdıracağlarımız bunlardır. Sağ olun, azadlıqda qalın.